Milli Məclisin deputatı Milli Cəbhə Partiyasının sədri Razi Nurullayev ölkədə tətbiq olunan xüsusi karantin rejimi qaydalarını pozub. Oxazın məlumatına görə deputat Nazirlər Kabineti yanında operativ qərargahın tətbiq etdiyi qaydaları kobud şəkildə pozaraq İmişli rayonunda təşkil olunan yas mərasimlərində iştirak edib. Belə ki, deputat bir neçə yas mərasiminə qatıldığını özünün sosial şəbəkə hesabında yazıb. Daha ətraflı xəbərdə.